Vətənin azadlığı və müstəqilliyi uğrunda canını fəda edən qəhrəmanlar həm bugünün, həm sabahın və həm də gələcəyin tarixini öz qanları ilə yazırlar. Elə şəhid hərbiçi Amil Hüseynov kimi. Füzulinin Əhmədallar kəndinin sakini olan kəşfiyyatçımız müddətdən artıq hərbi qulluqçu kimi 9 il vətənə misilsiz xidmət edib. Vətən müharibəsi zamanı Füzuli istiqamətinə gedən ən ağır döyüşlərdə böyük şücayət və igidlik göstərib. Füzuli uğrunda gedən döyüşlərdə şücayətlə iştirak eləmiş və qəhrəmancasına şəhid olmuşdur. Allahdan mən bütün şəhidlərimizə rəhmət diləyirəm və onların hər birisi bizim qardaşımızdır. Allah Prezidentimiz İlham Əliyevə də can sağlığı versin, müharibəni dayandırdı və qələbə qazandı. Füzuli uğrunda gedən döyüşlərdə mənim oğlum şəhid olmuşdur. Mən öz oğlumdan fəxr edirəm ki, şəhid olubdur. Allah bütün şəhidlərə qəni-qəni rəhmət eləsin, qazilərin canı sağ eləsin. Şəhid hərbiçimiz yenicə ailə həyatı qurubmuş. Həyat yoldaşına ondan geriyə uğrunda canından keçdiyi bayrağı qalıb. Bizim ailə həyatımız çox qısa çəkdi, biz yenicə ailə qurmuşduq. Ancaq mən fəxr edirəm ki, bu cür şərəfli bir yolda şəhid olmuş insanın həyat yoldaşıyam. Amil həqiqətən də fəxr ediləsi bir həyat yoldaşı, bir insan idi. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Düzdür, ondan mənə bir nişanə qalmasa da, mənim tək təsəllim onun məqamıdır. Ondan mənə tək qalan nişanə isə uğrundan canında keçdiyi bayraqdır. Şəhid kəşfiyyatçı şəhadətə ucalmaqla tək doğmalarının deyil, bütün Azərbaycanın doğmasına çevrildi. O, ölümündən sonra Prezident İlham Əliyev tərəfindən Füzulinin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub.